Rusiya, Ukrayna və onun müttəfiqləri tərəfindən hazırlanmaqda olan ikinci beynəlxalq sülh samitində iştirak etməyəcək. Bunu Rusiya Federasiyası Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin bildirib. Bloomberg agentliyi öz mənbələrinə istinadən Ukrayna hakimiyyətinin noyabra qədər ikinci beynəlxalq sülh konfransını təşkil etmək və Rusiyanı tədbirə dəvət etmək istədiyi barədə məlumat yayıb. Qeyd edək ki, Ukrayna ilə bağlı ilk sülh konfransı bu ilin iyun ayında İsveçrədə təşkil olunub. Qərb ölkələri tərəfindən təşkil olunan həmin sülh konfransına Rusiya dəvət olunmayıb.